Salam, hər vaxtınız xeyir. Bu gün sizlerle 1-ci siniflər üçün riyaziyyatdan olimpiada sualları həll edəcəyik. Gəlin başlayaq cavablandırmağa. Birdə deyir ki, 16 sm parça nı 2 hissəyə ayırdı. 1-ci hissənin uzunluğu 9 sm olarsa, digər hissənin uzunluğunu tapın. Deməli 16-dan 9-u çıxaraq biz 2-ci hissəni tapacağıq. O da eləyir 7. A variantı Su qabında 15 litr su var. Qabdan 2 dəfə 3 litr su götürsək neçə litr su qalır? 2 dəfə 3 litr su götürülsə 2 dəfə 3. 2 dənə 3-ü topluyuruq. Tapırıq ki, nə qədər su götürülüb? 6. 15 litr su var. 15-dən deməli 6-sını götürülüb. Ona görə 15-dən 6-nı çıxıb tapırıq ki, 9 litr su qalacaq. Fərid və Ləmanın hər birinin 8 qələmi, Şalənin isə 3 qələmi var. Uşaqların cəmi neçə qələmi var? Fəriddə 8, Lamanda da 8. Elədi 16. Jalənin isə 3 qələmi var. 16-nın üstünə 3 gəlib, tapırıq ki, birlikdə onların 19 qələmi var. B variantı. Kəmrən futbol oyununda 12 dəfə qalib gəlib. O ümumi olaraq 18 oyun oynayıbsa, neçə oyunda məğlub olub? 18 oyun oynayıb, 18 oyundan çıxırıq qalib gəldiyi oyunların sayını Deməli tapdıq ki, 6-sında məğlub olub. C variantı. Pərviz hər gün 3 bitki əkir. O 5 gün işləsə neçə bitki əkəcək? Deməli 5 dəfə 3-ü toplayacaq. Bu 1-ci gün, bu 2-ci gün, bu 3-cü gün, bu 4-cü gün, bu da 5-ci gün. Bu da eləyəcək 15. B variantı. Sinifdə 5 şagird var. Əvvəlcə 4, sonra isə 8 şagird sinifə gəldi. Sinifdə cəmi neçə şagird oldu? 5 idi. Gəldi 4-ü, sonra da 8-i gəldi. Hamısını topluyuruq. 5 ilə 4 9, 9-un da üstünə 8 gəlir 17. A variantı. Sevinç 14 paltardan 6-sını ütülədi. O daha neçə paltar ütüləməlidir? 14 paltar var. Bunun 6-sını ütülüb. 6-na çıxıb tapır ki, necəsi qalıb ütülənməmiş eləyir 8. B variantı. Fidan riyaziyyatdan 7 məsələ və 5 misal həll edib. Müəllim 19 tapşırıq veribsə, Fidan daha neçə tapşırıq həll etməlidir? Deməli, o neçə tapşırıq həll edib? 7 məsələ, 5 misal. Toplayıb tapırıq ki, 12 tapşırıq həll edib. Müəllim isə 19 tapşırıq veribsə, 19-dan çıxırıq həll etdiyi tapşırıqların sayını. Tapırıq ki, 7-sini də həll etməli idi. Samir birinin qiyməti 8 manat olan 2 ədəd qarpız aldı və satıcıya 20 manat verdi. Satıcı ona neçə manat qaytarmalıdır? Deməli 2 dənə qarpız aldı. Biri 8 manat, digəri də 8 manat. Elədi 16 manat. Satıcıya 20 manat verib 20-dən çıxırıq qarpızlara verməli olduğu pulu, yəni 16-nı taparaq ki, satıcı ona 4 manat qaytarmalıdır. Amilin 7 şokoladı var. Atası ona hər birində 4 şokolad olan 3 qutu da şokolad aldı. Amilin neçə şokoladı oldu? Deməli, atası ona 4 3 qutu aldı, hər birində də 4 dənə şokolad. Bu 1 qutu, bu 2 qutu, üzərinə də gəlir 3-cü qutu. 4+4=8, üzərinə 4 12. Deməli, atası ona 12 qutu aldı. 7-si də var idi Amildə, üzərinə gəlir atası aldıqlarını tapırıq ki, onun 19 şokoladı oldu. B variantı. 4 ədədin cəmi 19 edir. 1-ci ədəd 3, 2-ci ədəd 6, 3-cü və 4-cü ədədlər isə bir-birinə bərabərdir. 3-cü ədədi tapın. Əvvəlcə 1-ci ədədlə 2-ci ədədi topluyuruq. Cəm eləyir 9. Bu iki ədədin cəmidir. 4 ədədin cəmi 19dur. 19-dan bu iki ədədin cəmini çıxıb digər iki ədədin cəmi qalır. Burda 10 və deyir ki, o ədədlər bir-birinə bərabərdir. Yəni onun yarısı o da 5-dir. 5 beş ilə 5 bilirik ki, 10 eləyir. Bizə 3-cü ədədi soruşur, fərq yoxdur, 3-cü də 4-cü də hər ikisi də 5-dir. B variantıdır. Boş xanaya hansı ədədi yazsaq, müqayisə doğru olar? 17-dən kiçik olmalıdır bu tərəf. 8-in üzərinə 9 gəlsək 17 eləyir, kiçik olmayacaq. 8-in üstünə 8 gəlsə 16 eləyir, 16 17-dən elə kiçikdir. Bu düzdür. 8-in üstünə 10 gəlsə 17-dən böyük olacaq, 18. 8-in üstünə 11 gəlsə 19 eləcək. Bu da 17-dən böyük olacaq, alınmayacaq. Mənim 8 yaşım var, qardaşım məndən 4 yaş kiçikdir. 5 il sonra qardaşımın neçə yaş olacaq? Əbəncə qardaşının indiki yaşını tapırıq. Mənim 8 yaşım var. Qardaşım məndən 2 yaş kiçikdirsə, çıxaraq tapırıq ki, qardaşımın 6 yaşı var. 5 il sonranı tapmaq üçün 5 ildən sonra 5 yaş böyüyəcək. 6-nın üstünə 5 də gəlib tapırıq ki, 11 yaşı olacaq. A variantı. Vasifin ağlında tutduğu ədədin qonşuları 48 və 46 ədədləridir. O ağlında hansı ədədi tutub? Deməli 48-lə 46-nın ortasındakı ədədi tutub. Yəni 47. Bidondakı suyun 7 litri ilə ağacları suladıqdan sonra 9 litr su qaldı. Bidonda əvvəlcə neçə litr su var idi? Deməli, 7 -si ilə su, sulayıblar, 9-u da qalıb. Toplayırıq da tapırıq ki, əvvəlcə 16 litr su var imiş müqayisəsini ödəyən tək ədədlə 4-ün 2 qatının cəmi neçədir? 9-dan kiçik, 5-dən böyük 6 var, amma 6 cüttdür. 6 yaza bilməyəcək. Sonra 7 var. 7 yaza bilərik, çünki həm müqayisəni ödəyir, həm də tək ədəddir. Soru 8-li 8-də yaza bilməyəcək, çünki cüt ədəddir. Deməli müqayisəni ödəyən tək ədəd 7-dir. 4-ün 2 qatını tapaq indi. 4-ün 2 qatı 8-dir. Deməli biz 7 ilə 8-in cəmini tapmalıyıq. 15. D variantı. Şərtini ödəyən neçə cüt ədəd var? 11-dən böyük, 20-dən kiçik. Yazıb baxaq. 12 var. 14, sonra 16, sonra isə 18. Deməli 4 dənə ədəd var. B variantı. Əsmər 1-ci gün 6 məsələ, 2-ci gün isə bundan 2 məsələ çox yazdı. Əsmər 2 günə cəmi neçə məsələ yazdım? Əvvəl ikinci günü tapırıq. 1-ci gün 6-dır, 2-ci gün bundan 2 çoxdusa 6 üstə 2 gəlib 2-ci günü tapırıq. Bizdən 2-ci günü soruşur. 1-ci gün 6 idi. 2-ci gündə tapdıq 8. 6 üstə 8 gəlib tapırıq ki 14. C variantı. 1-ci toplanan 6, 2-ci toplanan 9-dan 2 vahid kiçik olan ədəd olarsa, cəm neçə? <laughs> Əvvəlcə 2-ci toplananı tapırıq. 9-dan 2 vahid kiçik dediyinə görə 9-dan 2-ni çıxıb tapırıq ki, 7. 1-ci toplanan da 6 idi, 2-incini də biz tapdıq, 7. Bunları toplayıb cəmi tapırıq ki, 13, D variant. Hesablayın. Əvvəlcə 8-lə 2-ni toplayarıq, 10, üstünə də 9 gələrək 19, A variantı. 4 ilə 8 arasındakı tək ədədlərin cəmi neçədir? 4 ilə 8-in arasında 5 var, tək ədəd, sonra 7 var və bunların cəmi eləyəcək 12. B variantı. 5 ilə bu ədəddən sonrakı ilk tək ədədin cəmi neçədir? 5 ilə bu ədəddən, yəni 5-dən sonrakı ilk tək ədəd 7-dir. Buların cəmini istəyirik bizdən. Bizdən 5 üstə 7 gələrək 12. C variantı. Hansı misalın nəticəsi digərlərindən kiçikdir? 4 ilə 8 12, 8 ilə 5 13, 6 ilə 7 13. 7 ilə 4 11. Deməli ən kiçik D variantıdır. Hansı müqayisə doğrudur? 11 üsdə 4 gəlsək 16 15 edir. 12 üsdə 8 gəlsək 20 edir. Bunlar bərabər deyil. Bu səhvdir. 13 üsdə 4 gəlsək 17 edir. 16 üsdə 3 gəlsə 19 edir. 17 19-dan kiçikdir. Deməli bu düzdür. 15 ilə 2 17. 10 ilə 7 17. Bunlar bərabərdir. Deməli bu da səhvdir. 8 ilə 7 15, 9 ilə 4 13 bunlardan bərabər deyil. 13-dən böyük, 16-dan kiçik tək ədədin üzərinə 2-nin 2 qatını əlavə etsə, cəmi neçəyə yetər? Əvvəlcə 2-nin 2, 2 qatını tapaq. Bu oldu 4. 13-dən böyük, 16-dan kiçik tək ədəd isə 15-dir. 15-in üzərinə 4 gələndə eləyəcək 19 D variantı. Müqayisəsində ödəyən neçə tək ədəd var? Deməli 20-dən kiçik, 15-dən böyük. Əvəcə 16-dır, o cütdür, yazmırıq. Sonra 17-dir. Sonra 18 cütdür, yazmırıq və 19-dur. 2 dənə. A variant. 20-dən başlayaraq geriyə 2-2 saydıqda 6-cı hansı ədədi söyləyəri? 20-dən başlayaraq deyir. Ona görə 20-ni də sayırıq. Geriyə doğru sayırıq: 18, 16, 14, 12, 10. Bizdən 6-cı ədədi soruşur. 1 2 3 4 5 6 10-dur. B variantı. Toplanalardan biri ən kiçik bir rəqəmli cüt ədəd, cəm isə 4-ün 2 qatına bərabərdir. Məçhul toplananı tapın. Ən kiçik bir rəqəmli cüt ədəd 2-dir. 4-ün 2 qatı isə 8-dir. Məçhul toplananı tapın. Deməli 2-nin üzərinə nə gəlsə 8 eləyər? Tapmaq üçün 8-dən 2-ni çıxarıq, 6. C variantı. Toplananlardan biri 5, digəri isə 10.3 təqribindən 6 vahid kiçik olan ədəddir. Cəmi tapın. Digər toplananı tapmaq üçün 10.3 təqribik, yəni 13-dən 6 vahid kiçik ədədi tapırıq, 7. Deməli, digər toplanan 7-dir. Biri də 5-dir. 5-in üzərinə 7 gəlib. Tapırıq ki, cəmi 12-dir. D variantı. Azalan 15-dən 2 vahid böyük yazaq tapaq 17 olan ədəd çıxılan isə 4-ün 2 qatı olarsa fərqi tapın. 4-ün 2 qatı da 8-dir. Bu azalan, bu da çıxılan çıxıb tapacaq ki, fərq də 9-dur. C variantı. 13 ədədini neçə vahid azaltsaq fərq ən böyük bir rəqəmli ədəd olar? Ən böyük bir rəqəmli ədəd 9-dur. 13-dən neçə çıxsa 9 eləyər tapmaq üçün 13-dən 9-u çıxarıq 4. B variantı. Müqayisəsinə uyğun tək ədəddən 6 vahid kiçik olan ədədi tapın. Deməli 12-dən böyük, 15-dən kiçik tək ədəd 13-dür. 13-dən 6 vahid kiçik ədəd soruşuruq. Çıxırıq 6-nı, tapırıq 7-d, variantı. 12 ilə 5-in cəmindən 9 vahid kiçik olan ədəd hansı ədədin 2 qatına bərabərdir? 12 ilə 5-in cəmini tapaq əvvəlcə, eləyir 17. -di. Bu cəmindən 9 vahid kiçikdirsə, bundan da 9-u çıxırıq, eləyir 8. İndi deyir ki, bu ədədi, yəni 8 hansı ədədin 2 qatına bərabərdir? 8 4-ün 2 qatına bərabərdir. Yəni A variantı. 1 onluq 7 təkliyikdən ibarət, yəni 17 ədədi 4-ün 2 qatından 1 vahid çox olan ədəd qədər azaldın. 4-ün 2 qatından, yəni 4*2, 1 vahid çox, +1 4-ün 2 qatı 8, üzərinə 1 gələndə 9. Deməli 17-ni 9 vahid azaltmalıyıq. Əliyər 8. B variantı. Verilmiş misallardan hansının nəticəsi üçün 2 qatından əvvəl gələn ədədə bərabərdir? Əvəcə tapaq 3-ün 2 qatından əvvəl gələn ədəd necədir? 3-ün 2 qatını tapmaq üçün 3-ü 2-yə vururuq və ya hər də 3-ü toplayırıq. 6. 6-dan əvvəl gələn Nəticə 5dir. Deməli tapmalıyıq ki, hansının cavabı 5dir. 14-dən 5 çıxsa 9, bu deyil. 17-dən 9 çıxsa 8, bu da deyil. 13-dən 8 çıxsa 5, budur. 12-dən 5 çıxsa 7, bu da deyil. 2 onluqdan əvvəlcə 5 təkliyi, sonra isə 7 təkliyi çıxsaq fərq neçə edər? 2 onluq 20dir. 20-dən əvvəlcə 5 çıxmalıyıq, eliyər 15. Sonra isə 7 çıxmalıyıq, eliyər 8. C variantı. Müqayisəni ödəyən ən böyük ədəddən 8 vahid kiçik olan ədədi tapın. 17-dən kiçik ən böyük ədəd 16-dır. 16-dan 8 vahid kiçik ədədi tapması 16-dan 8 çıxıb tapırıq 8, B variantı. Aşağıdakı misallardan hansının nəticəsi 13-dən sonra gələn ilk tək ədəddir? 13-dən sonra 14 gəlir, amma cüttdür. Sonra da 15 gəlir. Deməli 15 olmalıdır. 15-dən 4 çıxsaq 11 eləmir. Təbii ki, 19-dan 8 çıxsaq 11 eləyir, bu da deyil. 13-ə 3 çıxsaq 10 eləyir, bu da deyil. 17-dən 2 çıxsaqsa 15 eləyir. Doğru bərabərliyi seçin. 15-nı 3-ü toplasaq 18, 9-nı 9-la topsaq 18, cavablar bərabərdir. Deməli, elə doğru olan budur. Digərlərənə də baxaq. 13-dən 6 19. 19, bu da 19. E, bərabər olmalı idi. 17 + 8 = 9, 6 + 9 = 15 bərabər deyil bu. 7 + 5 = 12, 16 + 2 = 18 bunlar da bərabər deyil. Və son sual, bir ədədin üzərinə 7 əlavə etdikdə cəmdə 15 alınır. Bu hansı ədədin 2 qatıdır? Əvvəlcə tapaq ki, nəyin üzərinə 7 gələndə 15 edir? 15-7 = tapırıq 8. Soruşur ki, bu bu hansı ədədin 2 qatıdır? 8-in yarısı 4-dür. Deməli B variantı. Belə 40 sualın sonuna gəldik çatdıq. Ümid edirəm. Ümid edirəm sizlər üçün faydalı oldu. Sağ olun, yeni videolarda görüşərik.